Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə 3 otaqlı mənzil təqdim edəcəm. Mənzil Xalqlar Dostluğu metrosunda yerləşir. 19 mərtəbəli binanın 8-ci mərtəbəsindədir. Qanunu 3 otaqdır. 121 kvadratdır ümumi sahəsi. Gördüyünüz kimi çox geniş zalı var. Yer parketdir. Otaqların hər birində istilik sisteminin radiatoru var. Bura mənzilin giriş hissəsidir. Giriş hissəsi və hamam tualet istipoldur. Gördüyünüz kimi çox gözəl, geniş mənzildir. Burada kladovkası yerləşir. Geniş koridoru var. Burada mənzilin mətbəxidir. Çox geniş mətbəxi var, gördüyünüz kimi. İki balkonu var. Bir balkonu həm zala, həm mətbəxə açılır. Gördüyünüz bu balkon həm də zala açılır. Siyakut Şadlıq Sarayının yaxınlığındadır. Metroya 10 dəqiqəlik, 5 dəqiqəlik məsafədə yerləşir. Bura mənzilin digər yataq otağıdır. Gördüyünüz kimi otaqlar çox genişdir. Buradan da balkona çıxış var. Pol parketdir, istilik sistemin radiatorları burada yerləşir. Gördüyünüz kimi mənzil tam təmirli mənzildir. Burada isə uşaq yataq otağı yerləşir. Gördüyünüz kimi tam təmirli mənzildir. Qanunu 3 otaqdır. Burada mənzilin hamamıdır. Çox geniş hamamı var. Gördüyünüz kimi. Bura jacuzzi də yerləşir rahat. Bura isə mənzilin ayarı olsun. Sanitar qovşağı ayrı-ayrıdır. Qiymət aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımıza like edin, abunə olun, yeni videolarla tanış olun.